Biz müəyyən eləmişik ki, Tərtər işində təkcə işgəncə üzrə 100-dən çox şəxsə müxtəlif formada fiziki zorakılıq həyata keçirilib. Bunu Baş Prokurorun müavini, Azərbaycanın hərbi prokuroru, Ədliyyə General Leytenantı Xanlar Vəliyev jurnalistlərə açıqlamasında deyib. Onun sözlərinə görə, yalnız təqsirləndirilən şəxslərə deyil, digər şəxslərə qarşı da qanuna uyğun tədbirlər keçirilib. Biz istintaq gedişində bəzi şəxsləri məsuliyyətə cəlb etmişdik. Lakin sonra müəyyən etdik ki, həmin şəxslərin günahı yoxdur. Ona görə də həmin şəxslər barəsindəki cinayət işinə xitam verildi. Demək istəyirəm ki, hərbi prokurorluq obyektiv olmağa çalışıb. Zənn edirəm ki, buna nail olub. Təqsirləndirilən şəxslərə hökm çıxarıldı. Sonra məhkum olunmuş şəxslər həmin hökmdən apellyasiya şikayəti verdi. Daha sonra Ali Məhkəməyə kassasiya şikayəti verdilər. Həm apellyasiya, həm kassasiya mərhələlərində göstərilən şəxslərin həmin cinayətləri törətməsi barədə verilmiş hökmlərin əsaslı və qanuni olduğundan hökmlər qüvvədə saxlanılıb. Bununla yanaşı, hərbi prokurorluq tərəfindən aparılan istintaq zamanı müəyyən olundu ki, hərbi prokurorluq istintaq aparana qədər olan dövrdə ayrı-ayrı şəxslərə qarşı. Söhbət dövlətə xəyanətdə şübhəli bilinən şəxslər barəsində gedir. Fiziki zorakılıqlar həm də çox ciddi zor tədbirləri həyata keçirilib. Nəticədə biz cinayət işini başlayana kimi bir nəfər şəxs vəfat etmişdi deyə Xanlar Vəliyev vurğuluyub.